Dostlar, salam hamıya. Deməli, İsveçrədə bura Kur şəhəridir və yəni Alp dağlarının əhatəsində bir gözəl şəhərdir, kiçik bir şəhərdir və yol üstü gedə-gedə biz də baxırıq maraqlı avtomobillərlə bağlı nələr görürsə sizin üçün paylaşmağa. Land Rover qrupu aid olan avtomobillərin satışıdır bu əsasən və maraqlıdır artıq yeni plug-in hibridlər, yarı benzin, yarı elektro modellər də var. Biraz onların üzərində istəyəm elə həm vizual olaraq baxmağı, göstərməyi sizə, həm də eyni zamanda buradakı qiymətləri yenə də göstərməyi. Düzdür, bizdə bu modellərə çox belə böyük istək olmuyor adətən. Xüsusilə də o 2.7-lərin balans problemindən sonra xüsusilə də balans val məsələsi. Amma yenə də keçən dəfəki çəkilişdən sonra gördüm ki, həqiqətən bəzi modellərlə maraqlananlar var. Hamısının üzərində təbii ki, Atlas təkərlərdir. Orada Pirelli-dir, burada Michelin-dir. Və eyni zamanda bu modellərin özləri bizdə çox rast gəlir. O ki, qaldı qiymət məsələsinə. Məsələn, bunun üzərindəki kağıza bir təkərləri. Üzərində belə bir qeyd var. 98.340 frank və yaxud 81.000. İki növ var. Təbii ki, komplektasiyaya görə dəyişir də. Burada o qeyd olunur. Misal üçün, bu paketlər də varsa, qiymət 98.000-ə düşəcək. Amma kifayət qədər bahadır. Yəni, hər halda bu elə təxminən 1 avro, 1 frank nisbətində götürsək, elə 80.000 avro deməkdir. O da bizim fondan 160.000 və özünüz baxın da, gömrüyün də pul üstünə gəlmə nə qədər ediyor. Daha bir model, bəzilərdə yerləşmə yazılardır. Biz və digərinin üzərində qiyməti eyni zamanda göstərim sizə. Amma həqiqətən də yeni maraqlı modellər var. Yəni, bizdə indi bilmirəm, artıq satışda yeni modellərin reklamlarını görürəm. Amma bilmirəm nə qədər məhz buranın bazarında olan növləri bizə gəlir. Plug-in hibrid, görürsünüz, Jaguar, belə bir model. Amma qiymət yenə də 80.000, yəni full gedir. 69.800 sadə komplektasiya gedir, frankla qeyd olunub, yenə dedirəm, 1 frankı 1 avro olaraq götürə bilərsiniz təxminən. Və Discovery modeli, bu da. 86.000 frank və ya 71.500 frank, 2 növ olaraq göstərilir. Bu da plug-in hibriddir yeri gəlmişkən. İsveçrə o ölkələrdəndir ki, digər bizim indiyə kimi adətən çəkiliş etdiyimiz ölkələrdən fərqli olaraq burada lüks avtomobillərə çox rast gəlinir. Aydın məsələ, dünyanın ən bahalı ölkəsi, dünyanın ən qiymətlərinin baha olduğu və insanların da eyni zamanda həm də buna baxımayaraq xoşbəxt olduğu bir ölkə sayılır. Biz də gəlmişkən müəyyən çəkilişlər edib sizdən paylaşırıq. Təşəkkür edirəm. O ki, qaldı Almaniyadan, İsveçrədən, bu kimi ölkələrdən avtomobil sifarişinə. Bizdən soruşanlara bilirsiniz, yəni bunu biz təmin edə bilərik. Həm sizə lazım olan nömrəni biz veririk. Gəlib avtomobil yerində sizin tapdığınız avtomobili çəkirlər, göstərirlər, nədir, necədir, misal anarı nümunəsində. Və artıq qərarı versəniz, təbii ki, onun üçün təşkil edə bilərlər. Belə. Təşəkkürlər.